Gəncədə Global Etika layihəsi çərçivəsində gənclər bir araya gəlib. Gənclər Fondunun maliyyə dəstəyi ilə təşkil edilən təlimlər 4 gün davam edəcək. Ekoloji və sosial etika mövzusunda gənclər məlumatlandırılaraq mövcud qaydalar barədə izahatlar veriləcək. Gəncə Avropa Gənclər Paytaxtı 2016 çərçivəsində icra edilən təlimlərin yekunu olaraq mövzuya uyğun video çat və flash moblar nümayiş olunacaq. Bizim bura gələcək xarici Avropalı qonaqlara biz şərq mədəniyyətini maksimum səviyyədə və ən gözəl səviyyədə çatdırmağa çalışmalıyıq. Gözləntilərimiz ondan ibarət ki, buraya gələcək Avropalıların buranın mədəniyyətini yaxşı səviyyədə çatdırmaq və yaxşı tərəflərini düzgün şəkildə çatdırmaqdan ibarətdir. Hansı ki, mən düşünürəm ki, Azərbaycan çox yaxşı dərin mədəniyyətə sahib olan bir ölkədir və biz bunu gənclər arasında tətbiq etməyə çalışırıq.